Əl-Ənbiya surəsi. Rəhimli, mərhəmətli Allahın adı ilə. İnsanların haqq hesab vaxtı yaxınlaşdı. Onlar isə hələ də qəflət içindədirlər və üz döndərirlər. Rəbbindən onlara elə bir yeni xəbərdarlıq gəlməz ki, onu məsxərəyə qoyub dinləməsinlər. Qəlbləri qəflət içində olaraq, zalimlər öz aralarında gizli pıçıldaşıb, bu sizin kimi ancaq adi bir insandır, gözünüz görə-görə sehrə mi uyursunuz, dedilər. Belə dedi, Rəbbim göydə və yerdə hər sözü bilir, o eşidəndir, biləndir. Onlar belə dedilər, xeyr, bu Qur'an qarma-qarışıq yuxulardır. Xeyr, onu özü uydurmuşdur. Xeyr, o bir şairdir. Qoy əvvəlki peyğəmbərlərə göndərilən möcüzələr kimi bizə bir möcüzə gətirsin. Onlardan əvvəl məhv etdiyimiz heç bir məmləkət iman gətirmədi. Bunlar mı iman gətirəcəklər? Əgər bilmirsinizsə, zikr əhlindən soruşun. Biz onları yemək yeməz bir bədən yaratmadıq. Onlar əbədi də deyillər. Sonra onlara verdiyimiz vədi yerinə yetirdik, onlara və istədiyimiz kəslərə nicat verdik. Həddi aşanları isə məhv etdik. Həqiqətən, sizə elə bir kitab nazil etdik ki, o sizdən ötürü bir zikirdir. Məgər dərk etmirsinizmi? Biz zalim olan neçə-neçə məmləkəti məhv etdik və onlardan sonra başqa bir qövm yaratdıq. Onlar əzabımızı hiss edən kimi dərhal oradan qaçmağa üz qoydular. Qaçmayın, keyf çəkdiyiniz yerə məskənlərinizə qayıdın. Yəqin ki, sorğu-sual ediləcəksiniz. Onlar, vay halımıza, biz həqiqətən zalim olmuşuq, dedilər. Biz onları ot kimi biçənəcən elə bu sözləri deyib dururdular. Biz göyü, yeri və onların arasında olanları oyun-oyuncaq yaratmadıq. Əgər biz əyləncə etmək istəsəydik, onu mütləq öz dərgahımızdan edərdik. Lakin biz etmədik. Xeyr, biz batili haqla rədd edərik. O da onu batili yox edər. O yox olub getmişdir. İsnad etdiyiniz sifətlərə görə vay halınıza. Göylərdə və yerdə olan bütün məxluqat Allahındır. Onun dərgahında olanlar ona ibadət etməyə təkəbbür göstərməz və yorulmaq bilməzlər. Onlar gecə-gündüz yorulub usanmadan Rəbbini təqdis edib şəninə təriflər deyərlər. Yoxsa yerdən tanrılar qəbul etdilər ki, onlar ölüləri dirildəcəklər? Əgər Allahdan başqa tanrılar olsaydı, onların ikisi də fəsada uğrayardı. Ərşin sahibi olan Allah ona aid etdikləri sifətlərdən tamamilə uzaqdır. Allah gördüyü işlər barəsində sorğu-sual olunmaz. Onlar isə sorğu-sual ediləcəklər. Yoxsa ondan başqa tanrılar qəbul etdilər? De, dəlilinizi gətirin. Bu, mənimlə olanların kitabı, bu da məndən əvvəlkilərin kitabı. Xeyr, onların əksəriyyəti haqqı bilməz və buna görə də üz döndərər. Səndən əvvəl elə bir peyğəmbər göndərmədik ki, ona məndən başqa heç bir tanrı yoxdur, buna görə də yalnız mənə ibadət edin deyə vəh etməyək. Rəhman övlad götürdü, dedilər. O pakdır, müqəddəsdir. Xeyr, mələklər möhtərəm qullardır.
ondan qabaq söz danışmaz, yalnız onun Allahın əmri ilə iş görərlər. Allah onların önlərindəkilərini də, arxalarındakını da bilir. Onlar yalnız Allahın razı olduğu kəslərdən ötürü şəfaət edə bilər və onun heybətindən qorxarlar. Hər kəs mən ondan başqa bir tanrıyam desə, onu cəhənnəmlə cəzalandırarıq. Biz zalimlərə belə cəza veririk. Məgər kafir olanlar göylə yer bitişik ikən bizim onları ayırdığımızı, hər bir canlını sudan yaratdığımızı bilmirlərmi? Yenə də iman gətirməzlər. Yer onları sirkələməsin deyə orada möhkəm durmuş dağlar yaratdıq. Onlar rahat gedib çata bilsinlər deyə orada geniş yollar əmələ gətirdik. Göyü qorunub saxlanılan bir tavan etdik. Halbuki kafirlər ayələrimizdən üz döndərirlər. Gecəni və gündüzü, günəşi və ayı da yaradan odur. Onların hər biri bir göydə üzür. Səndən əvvəl də heç bir bəşərə əbədiyyət ölməzlik vermədik. Belə olduğu təqdirdə sən ölsən, onlar diri mi qalacaqlar? Hər bir kəs ölümü dadacaqdır. Yoxlamaq məqsədi ilə biz sizi fitnə, şər və xeyirlə imtihana çəkərik. Və siz ancaq bizim huzurumuza qaytarılacaqsınız. Kafir olanlar səni gördükləri zaman bir-birinə sizin tanrılarınıza məsxərəyə edən bu mudur deyərək səni ancaq məsxərəyə qoyarlar. Halbuki onlar, məhz onlar Rəhmanın öyüd nəsiyyətini, Qur'anı inkar edirlər. İnsan tələsən yaradılmışdır. Möcüzələrimi sizə göstərəcəyəm, hələ məni tələsdirməyin. Onlar, əgər siz doğru danışırsınızsa, bu vədin nə vaxt olacağını bildirin, deyirlər. Kaş kafirlər atəşi üzlərindən və arxalarından dəf edə bilməyəcəkləri və onlara heç bir kömək olunmayacağı vaxtı biləydilər. Xeyr, onları gözlənilmədən yaxalayar və şaşırdar. Onu əslə geri qaytara bilməzlər və onlara möhlət də verilməz. Səndən əvvəl də peyğəmbərlərə istehza edilmişdir. İstehza edənləri məsxərəyə qoyduqları şeyin özü məhv etdi. De, sizi gecə və gündüz Rəhmandan kim qurtara bilər? Amma onlar Rəbbinin öyüd nəsiyyətindən, Qurandan üz döndərdilər. Yoxsa onların bizdən başqa əzabı onlardan dəf edə biləcək tanrıları vardır. Onlar heç özlərinə belə yardım etməyə qadir olmaz, bizdən də qoruna bilməzlər. Doğrusu, biz bununla onlara və atalarına ömürləri uzanıncaya qədər gün güzaran verdik. Məgər bizim torpağına girib onu hər tərəfdən əskirtdiyimizi görmürlərmi? Belə olduqda qalib olanlar onlar mıdır? De, mən sizi ancaq vəh ilə qorxuduram. Karlar qorxudulduğu zaman çağırışı eşitməzlər. Həqiqətən, əgər Rəbbinin əzabından az bir şey onlara toxunsa, onlar mütləq vay halımıza, biz doğrudan da zalim olmuşuq deyəcəklər. Biz qiyamət günü üçün ədalət tərəzisi qurarıq. Heç kəsə əslə haqsızlıq edilməz. Bir xardal dənəsi ağırlığında olsa belə, onu gətirərik. Haqq hesab çəkməyə biz kifayətik. Biz Musa və Haruna Furqanı bir nur və müttəqilərdən ötürü öyüd nəsihət olaraq vermişdik.
o kəslərdən ötürü ki, onlar öz Rəbbindən onu görmədən qorxar və qiyamətdən lərzəyə gələrlər. Bu Quran nazil etdiyimiz mübarək bir kitabdır. İndi siz onu inkar mı edirsiniz? Biz daha öncə İbrahimə də öz doğru yolunu nəsib etmişdik. Biz onu bilirdik. Atasına və tayfasına sizin tapınıb durduğunuz bu heykəllər nədir dediyi zaman, onlar biz atalarımızı onlara ibadət edən gördük deyə cavab vermişdilər. İbrahim onlara and olsun ki, siz də atalarınız da haqq yoldan açıq aşkar azmısınız demişdi. Onlar, sən bizə ciddi deyirsən, yoxsa zarafat edirsən deyə soruşduqda, İbrahim belə cavab vermişdi. Xeyr, Rəbbimiz göylərin və yerin Rəbbidir ki, onları yaratmışdır. Mən də buna şahidlik edənlərdənəm. Allaha and olsun ki, siz çıxıb getdikdən sonra bütlərinizə bir hilə quracağım. Parça-parça edib, yalnız onların böyüyünü saxladı ki, bəlkə qayıdıb ona baş çəkdilər. Dedilər, bunu tanrılarımıza kim edibsə, o şübhəsiz ki, zalimlərdəndir. İbrahim deyilən bir gəncin onları pislədiyini eşitmişik, dedilər. Bunların şahidlik edə bilmələri üçün onu tapıb, cəmaatın gözü qabağına gətirin, dedilər. Ya İbrahim, tanrılarımızı sən mi bugünə saldın, deyə soruşdular. İbrahim, bəlkə onların bu böyüyü bunu etmişdir. Əgər danışa bilirlərsə, özlərindən soruşun, deyə cavab verdi. Bunun nəticəsində onlar öz-özlərinə müraciətlə, siz doğrudan da zalimlərsiniz, dedilər. Sonra yenə də öz küfürlərinə qayıdaraq, İbrahimə, axı sən bilirsən ki, bunlar danışmırlar, dedilər. İbrahim dedi, elə isə Allahı qoyub sizə heç bir xeyir və zərər verə bilməyən bütlərə mi ibadət edirsiniz? Fu, sizə də Allahdan başqa ibadət etdiyiniz bütlərə də, məgər anlamırsınız? Belə dedilər, əgər bir iş görəcəksinizsə, onu İbrahimi yandırın və tanrılarınıza kömək edin. Biz də, ey ateş, İbrahimə qarşı sərin və xətərsiz ol, deyə buyurduq. Onlar İbrahimə hilə qurmaq istədilər, lakin biz onları daha çox ziyana uğratdıq. Biz onu da, İbrahimi də, Lutu da aləmlər üçün mübarək etdiyimiz yerə qovuşdurduq. Biz ona, İbrahimə, İshaqı, üstəlik Yaqubu da bəxş edib onların hamısını salih kimsələr etdik. Biz onları əmrimizlə insanlara doğru yolu göstərən imamlar, rəhbərlər etdik. Biz onlara xeyirli işlər görməyi, namaz qılmağı və zəkat, gəlirin onda birini yoxsullara verməyi vəh etdik. Onlar yalnız bizə ibadət edirdilər. Biz Luta da bir hökm və elm verdik. Onu çirkin işlər görən bir məmləkətdən xilas etdik. Həqiqətən, onlar pis, fasik bir tayfa idilər. Biz onu mərhəmətimizə qovuşdurduq, çünki o doğrudan da salih kimsələrdən idi. Nuhu da yad et. O daha öncə yalvarıb dua etmişdi. Biz onun duasını qəbul buyurmuş, onu da ailəsini də böyük fəlakətdən qurtarmışdıq. Biz ailələrimizi yalan hesab edən bir qövmə qarşı ona yardım göstərmişdik. Onlar həqiqətən pis bir cəmaat idilər. Buna görə də biz onların hamısını suya qərq etdik. Davudu və Süleymanı da yad et.
O zaman onlar bir tayfanın qoyunlarının girib xarab etdiyi bir əkin sahəsi haqqında hökm verirdilər və biz də onların hökmünə şahid idik. Biz onu dərhal Süleymana anlattıq və onların hər birinə hökm və elm verdik. Biz dağları və quşları Davudla birlikdə Allahı təqdis edib tərifləsinlər deyə ona ram etdik. Bunları biz etmişdik. Biz Davuda sizi vuruşda qorumaq üçün zireh sənətini öyrətdik. Artıq şükür edər misiniz? Əmri ilə bərəkət verdiyimiz yerə doğru şiddətlə əsən küləyi də Süleymana biz ram etdik. Biz hər şeyi bilənik. Biz şeytanlardan qəvvaslıq edənləri və başqa işlər görənləri də onun ixtiyarına verdik. Biz onların üstündə göz olurduq. Əyyubu da yada sal. Bir zaman o Rəbbinə yalvarıb dua edərək belə demişdi. Mənə bəla üz verdi. Sən rəhimlilərin rəhimlisisən. Biz Əyyubun duasını qəbul buyurduq. Onu duçar olduğu bəladan qurtardıq. Dərgahımızdan Əyyuba bir rəhmət və Allaha ibadət edənlərə ibrət dərsi olsun deyə övladlarını qaytarıb ona verdik. Üstəlik, bir o qədər də əlavə etdik. İsmaili, İdrisi və Zülkifli də yad et. Onların hər biri səbr edən kimsələrdən idi. Biz onları mərhəmətimizə qovuşdurduq. Onlar doğrudan da salih bəndələrdən idilər. Zünnunu da xatırla. Bir zaman o qəzəblənərək çıxıb getmiş və onu möhnətə duçar etməyəcəyimizi güman etmişdi. Amma sonra qaranlıqlar içində Pərvərdigara, səndən başqa heç bir tanrı yoxdur, sən paksan müqəddəssən, mən isə həqiqətən zalimlərdən olmuşam deyib dua etmişdi. Biz onun duasını qəbul buyurduq və onu qəmdən qurtardıq. Biz möminlərə belə nicat veririk. Zəkəriyanı da yada sal. Bir zamanlar o, Rəbbim, məni tək kimsəsiz, varissiz buraxma, sən varislərin ən yaxşısısan deyə yalvarıb Rəbbinə dua etmişdi. Biz Zəkəriyanın duasını qəbul buyurduq. Ona Yahyanı bəxş etdik və zövcəsini doğmağa qabil bir hala gətirdik. Onlar xeyirli işlər görməyə can atar, ümid və qorxu ilə bizə dua edirdilər. Onlar bizə müti idilər. İsmətini qoruyanı da, Məryəmi də yad et. Biz öz ruhumuzdan ona üfürdük. Onu və oğlunu aləmlər üçün bir möcüzə etdik. Həqiqətən bu, tək bir din olaraq sizin dininizdir. Mən də sizin Rəbbinizəm. Buna görə də yalnız mənə dua edin. Amma insanlar din barəsində öz aralarında firqələrə bölünüb parçalandılar. Onların hamısı bizim hüzurumuza qayıdacaqlar. Hər kim mömin ikən yaxşı işlər görsə, onun zəhməti danılmayacaqdır. Şübhəsiz ki, biz onun üçün yazırıq. Məhv etdiyimiz hər hansı bir məmləkət əhlinin qayıtması mümkün deyildir. Nəhayət, Yacuc-Məcuc açılıb, onlar hər tərəfdən surətlə axışdıqları zaman, doğru vəd yaxınlaşdıqda, kafir olanların gözləri dəhşətdən dərhal bərəlib, vay halımıza, biz bundan qafil idik. Xeyr, biz zalim olmuşduq, deyərlər. Siz və Allahdan qeyri-ibadət etdiyiniz bütlər isə cəhənnəm yanacaqsınız. Siz ora varid olacaqsınız. Əgər bunlar Tanrı olsaydılar, ora girməzdilər.
hamısı orada həmişəlik qalacaqlar. Onları orada inilti, ah, nalə gözləyir. Onlar orada heç bir xoş söz eşitməzlər. Öncədən özlərinə ən gözəl neymət yazılmış kəslər, məhz onlar ondan, cəhənnəmdən uzaqlaşdırılmış olacaqlar. Onlar cəhənnəmin uğultusunu eşitməyəcəklər. Onlar ürəklərinin istədiyi neymətlər içində əbədi qalacaqlar. Onları ən böyük qorxu məhzun etməyəcəkdir. Mələklər onları qarşılayıb, bu sizə vəd olunmuş gününüzdür deyəcəklər. Göyü kitab səhifəsi kimi büküb qatlayacağımız günü yadınıza salın. İlk dəfə yoxdan yaratdığımız kimi qaytarıb, əvvəlki halına salırıq. Biz yerinə yetirməli olduğunuz vədi mütləq yerinə yetirəcəyik. Biz kitabdan sonra Zəburda da torpağa yalnız mənim salih bəndələrimin daxil olacağını yazmışdıq. Həqiqətən, bunda da ibadət edən bir ümmətdən ötürü moizə vardır. Səni də aləmlərə ancaq bir rəhmət olaraq göndərdik. De ki, mənə həqiqətən belə vəh olunur. Sizin tanrınız ancaq bir olan Allahdır. Bundan sonra ona itayət etməyə boyun qoyacaqsınızmı? Əgər onlar üz döndərsələr, de. Sizə olduğu kimi bildirdim. Sizə vəd olunan şeyin yaxın mı, uzaq mı olduğunu bilmirəm. Şübhəsiz ki, Allah aşkar deyilən sözü də, sizin gizlətdiklərinizi də bilir. Mən bilmirəm, bəlkə də təxirə salınması sizi imtihana çəkmək və bir müddət sizə gün güzaran vermək üçündür. Dedi, Rəbbim, ədalətlə, Quranla hökm et. Sizin mənə aid etdiyiniz sifətlərə qarşı kömək dilənləsi kimsə, yalnız rəhman olan Rəbbimizdir. Həc surəsi. Rəhimli, mərhəmətli Allahın adı ilə. Ey insanlar, Rəbbinizdən qorxun. Həqiqətən, qiyamət gününün zəlzələsi dəhşətli şeydir. Onu görəcəyiniz gün hər bir əmzikli qadın əmizdirdiyi uşağını unudar, hər bir hamilə qadın bari həmlini yerə qoyar. İnsanları sərxoş görərsən, halbuki onlar sərxoş deyillər. Ancaq Allahın əzabı çox şiddətlidir. Allah haqqında heç bir şey bilmədən mübahisə edən və Allaha asi olmuş hər bir şeytana uyan insanlar da vardır. Şeytan haqqında əzəldən belə yazılmışdır. Hər kəs onunla dostluq etsə, şeytan onu yoldan çıxardıb cəhənnəm əzabına sürükləyər. Ey insanlar, öləndən sonra yenidən diriləcəyinizə şübhəniz varsa, həqiqətən biz sizi torpaqdan, sonra mənidən, nütfədən, sonra laxtalanmış qandan, daha sonra müəyyən, tam bir şəklə düşmüş və düşməmiş bir parça ətdən yaratdıq ki, qüdrətimizi sizə göstərək. İstədiyimizi ana bətnində müəyyən bir müddət saxlayar, sonra sizi oradan uşaq olaraq doğurub çıxardarıq. Sonra yetkinlik çağına yetişəsiniz deyə sizi böyüdərik. Kiminiz vəfat edər, kiminiz də ömrün elə bir rəzil çağına çatdırılar ki, vaxtı ilə bildiyini bilməz olar. Sən yer üzünü qup-quru görərsən. Biz ona yağmur endirdiyimiz zaman o hərəkətə gəlib qabarar və hər növ gözəl bar gətirər.
Bu ona görədir ki, Allah haqqdır. Ölüləri dirildir və o hər şeyə qadirdir. O saat mütləq gələcəkdir. Ona heç bir şək, şübhə yoxdur və Allah qəbirlərdə olanları dirildəcəkdir. İnsanlar içində eləsi də vardır ki, heç bir şey bilmədən haqq yolu göstərən, heç bir rəhbəri və nurani kitabı olmadan Allah barəsində mübahisə edər. O boynunu əyərək insanları Allah yolundan çıxartmaq məqsədi ilə bunu edər. Onu dünyada rüsvayçılıq gözləyir. Qiyamət günü isə ona cəhənnəm odunun əzabını dadıracaq. Bu dünyada öz əllərinlə etdiyin günahların cəzasıdır. Yoxsa Allah bəndələrinə əslə zülm edən deyildir. İnsanlardan eləsi də vardır ki, Allaha şəklə ibadət edər. Əgər ona bir xeyir toxunsa, arxain olar. Yox, əgər ona bir bəla üz versə, çöhrəsi dəyişər. Beləsi dünyanı da əldən verər, ahirəti də. Açıq-aşkar ziyan budur bu. O, Allahı buraxıb özünə nə zərər, nə də xeyir verən bütlərə tapınar. Haqq yoldan azıb uzaq düşmək də budur. Özü də zərəri xeyrindən daha çox olana ibadət edər. O, nə pis köməkçi, necə də pis yoldaşdır. Həqiqətən, Allah iman gətirib yaxşı işlər görənləri ağacları altından çaylar axan cənnətlərə daxil edər. Allah istədiyini edər. Hər kim Allahın dünyada və axirətdə ona kömək göstərilməyəcəyini zənn edirsə, qoy göyə bir ip uzatsın, sonra da kəssin və görsün ki, onun bu hiləsi qəzəbinə səbəb olan şeyi aradan qaldıra bilərmi? Biz Quranı beləcə açıq-aşkar ayələr şəklində nazil etdik. Allah dilədiyini doğru yola müvəffəq edər. Həqiqətən, Allah iman gətirənlər, müsəlmanlar, yahudilər, sabiilər, xaçpərəstlər, atəşpərəstlər və müşriklər arasında qiyamət günü hökmünü verəcəkdir. Şübhəsiz ki, Allah hər şeyə şahiddir. Məgər göylərdə və yerdə olanların, günəşin, ayın və ulduzların, dağların, ağacların və heyvanların, insanların bir çoxunun Allaha səcdə etdiyini görmürsəmi? Bir çoxuna da əzab vacib olmuşdur. Allahın alçatdığı kimsəni heç kəs yüksəldə bilməz. Həqiqətən Allah dilədiyini edər. Rəbbi barəsində mübahisə aparan bu iki zümrə düşməndir. Onu inkar edənlər üçün atəşdən paltar biçilmişdir. Başlarına da qaynar su töküləcəkdir. O su ilə qarınlarında olanlar və dəriləri əridiləcəkdir. Əridiləcəkdir. Hələ onlar üçün dəmir topuzlar da vardır. Oradan qəmdən qurtarmaq istədikcə yenidən ora qaytarılar və onlara dadın atəşin əzabını deyilər. Həqiqətən Allah iman gətirib yaxşı işlər görənləri altından çaylar axan cənnətlərə daxil edəcəkdir. Onlar orada altın və incilərlə bəzənəcəklər. Orada libasları da ipəkdən olacaqdır. Onlar dünyada təmiz, pak sözə müvəffəq olmuş, həm də Allahın bəyəndiyi yola İslama yönəldilmişlər. Kafir olub insanları Allah yolundan həm yerlilər, həm də gəlmələr üçün etdiyimiz
Məscidül Həramdan döndərənlərə və orada zülmə, haqsızlığa meyl etmək istəyənlərə də şiddətli əzabdan dadtıracaq. Yadına sal ki, bir zaman İbrahimə Kəbənin yerini bildirib belə buyurmuşduq. Mənə heç bir şeyi şərik qoşma. Evimi təvaf edənlər, namaza duranlar, rüku edən və səcdəyə qapananlar üçün təmizlə. İnsanları həccə çağır. İnsanları həccə çağır ki, onlar sənin yanına piyada və hər uzaq yoldan yollanan hər cür arıq dəvələr üstündə gəlsinlər. Belə ki, öz mənfəətlərinin şahidi olsunlar və məlum günlərdə Allahın onlara ruzi verdiyi heyvanların üstündə onları qurban kəsərkən onun Allahın adını çəksinlər. Onlardan özünüz də yiyin, biçarə yoxsula da yedirdin. Sonra həc əməllərini yerinə yetirsinlər, nəzirlərini versinlər və qədim evi Kəbəni təvaf etsinlər. Budur və hər kəs Allahın haram buyurduqlarına hörmət etsə, bu Rəbbi yanında onun üçün xeyirli olar. Sizə deyilənlərdən başqa qalan heyvanlar sizə halal edilmişdir. Belə olduğu təqdirdə murdar bütlərdən qaçın, yalan sözlərdən də çəkinin. Batildən haqqa dönərək yalnız Allaha təslim olduğunuz və ona şərik qoşmadığınız halda Allaha şərik qoşan kimsə göydən düşən quşların onu sürətlə alıb apardığı yaxud küləyin sovurub uzaqlara atdığı bir şeyə bənzər. Budur və hər kəs Allahın mərasiminə hörmət etsə, bu şübhəsiz ki, qəlblərin təqvasındandır. Sizin üçün müəyyən bir vaxta qədər mənfəət vardır. Sonra onların gətirilib kəsiləcəyi yer qədim ev istiqamətindədir. Biz hər bir ümmət üçün qurbangah müəyyən etdik. Qurbangah müəyyən etdik ki, Allahın onlara ruzi verdiyi heyvanların üstündə Allahın adını çəksinlər. Sizin tanrınız yalnız bir olan Allahdır. Yalnız ona təslim olub itaət edin. Sən də Allaha itaət edənlərə müjdə ver. Sən də Allaha itaət edənlərə müjdə ver. O kəslərə ki, Allahın adı çəkiləndə qəlbləri titrəyər, üz verən müsibətlərə səbr edər, namaz qılar və onlara verdiyimiz ruzidən ehtiyacı olanlara sərf edərlər. Biz qurbanlıq dəvələri də Allahın nişanələrindən etdik. Sizin üçün bu qurbanlarda xeyir vardır. Artıq onları ayaq üstə durduqları halda kəsərkən, üstlərində Allahın adını çəkin. Onlar böyrü üstə düşən zaman özünüz də yeyin, əl açmayana da, dilənçiyə də yedirdin. Onları sizə belə ram etdik ki, bəlkə Allaha şükür edəsiniz. Onların nə əti, nə də qanı əlbəttə Allaha çatmaz. Allaha çatacaq olan yalnız sizin təqvanızdır. Allah sizi doğru yola yönəltdiyi üçün onu uca tutasınız deyə bunları sizə belə ram etdi. Ehsan edənlərə müjdə ver. Şübhəsiz ki, Allah iman gətirən kəslərdən əzab əziyyətini dəf edər. Allah həqiqətən heç bir xaini, nankörü sevməz. Zülmə məruz qaldıqlarına görə vuruşanlara Allah yolunda döyüşməyə izin verilmişdir.
Allah onlara kömək etməyə əlbəttə qadirdir. O kəslər ki, haqsız yerə ancaq Rəbbimiz Allahdır dediklərinə görə yurdlarından çıxarıldılar. Əgər Allah insanların bir qismini digər qismi ilə dəf etməsəydi, şübhəsiz ki, içərisində çox dua edilən və Allahın adı çox zikir olunan somələr, kilsələr, məbədlər və məscidlər dağılıb gedərdi. Allah ona, öz dininə yardım edənlərə şübhəsiz ki, yardım edər. Həqiqətən Allah yenilməz qüvvət, qüdrət sahibidir. O kəslər ki, əgər onları yer üzündə yerləşdirsək, namaz qılar, zəkat gəlirin onda birini yoxsullara verər, yaxşı işlər görməyi əmr edib, pis işlər görməyi qadağan edərlər. Bütün işlərin sonu Allaha aiddir. Əgər səni təqzib edərlərsə, ürəyini qısma. Səndən əvvəl Nuh, Ad və Samud tayfası da peyğəmbərləri təqzib etmişdi. İbrahim tayfası da, Lut qövmü də, Mədiyən əhli də, Musa da yalancı sayılmışdı. Kafirlərə möhlət verdim, sonra onları əzabla yaxaladım. Mənim onları inkar etməyim necə oldu? Neçə-neçə məmləkəti zülm edərkən məhv etdik. Onlar alt-üst olmuşdu. Neçə-neçə quyular, neçə-neçə möhtəşəm qəsrlər bomboş qalmışdı. Məgər onlar yer üzündə gəzib dolaşmırlarmı ki, düşünən qəlbləri, eşidən qulaqları olsun. Həqiqətən gözlər kör olmaz, lakin sinələrdəki ürəklər kör olar. Onlar səni tələsdirib əzabın tez gəlməsini istəyərlər. Allah öz vədinə əsla xilaf çıxmaz. Rəbbinin dərgahında bir gün sizin saydığınız min ili kimidir. Neçə-neçə məmləkətə zülm etdikləri halda möhlət verdim. Sonra onları əzabla yaxaladım. Axır dönüş ancaq mənədir. De, ey insanlar, mən sizi yalnız açıq-aşkar bir qorxudanam. İman gətirib yaxşı işlər görənləri günahlardan bağışlanma və tükənməz minnətsiz ruzi gözləyir. Ayələrimizdən ötürü səy göstərib, aciz etmək istəyənlərə gəldikdə isə məhz onlar cəhənnəmlikdirlər. Biz səndən əvvəl də elə bir rəsul, elə bir nəbi göndərmədik ki, o arzu etdikdə şeytan onun arzusuna bir xərər qatmasın. Lakin Allah şeytanın vəsvəsəsini batil yox edər. Sonra isə Allah öz ayələrini möhkəmlədər. Allah hər şeyi biləndir, hikmət sahibidir. Şeytanın vəsvəsəsini qəlblərində mərəz və ürəkləri qatı, sərt olanlar üçün bir sınaq vasitəsi etsin. Şübhəsiz ki, zalimlər haqdan uzaq bir nifaq içindədirlər. Və elm verilən kəslər də bilsinlər ki, haq, Quran sənin Rəbbindəndir. Artıq ona inansınlar və ürəkləri ondan arxayın olsun. Şübhəsiz Allah iman gətirənləri doğru yola yönəldər. Kafir olanlar isə qiyamət günü qəflətən başlarının üstünü alana dək, yaxud heç bir xeyri olmayan bir günün əzabı onlara gəlib yetişənə dək, şək şübhədə olmaqda davam edəcəklər. O gün hökm yalnız Allahındır. Allah onların arasında hökm edəcəkdir. İman gətirib yaxşı işlər görənlər nəyin cənnətlərində olacaqlar? Kafir olanlar, ayələrimizi yalan hesab edənlər isə rüsvay edici bir əzaba duçar olacaqlar. Allah yolunda hicrət edənlərə
Sonra bu yolda öldürənlərə, yaxud ölənlərə Allah həqiqətən gözəl ruzi verəcəkdir. Şübhəsiz ki, Allah ruzi verənlərin ən yaxşısıdır. Allah onları razı qalacaqları bir yerə daxil edəcəkdir. Həqiqətən Allah hər şeyi biləndir, həlimdir. Budur və hər kim özünə verilən cəza kimi cəza versə, sonra yenə də təcavüzə məruz qalsa, şübhəsiz Allah ona kömək edər. Həqiqətən Allah əf edəndir, bağışlayandır. Bu belədir. Necə ki Allah gecəni gündüzə, gündüzü də gecəyə qatar. Allah hər şeyi eşidəndir, görəndir. Bu belədir. Çünki Allah haqq, ondan başqa dua, ibadət etdikləri isə batildir. Həqiqətən Allah hər şeydən ucadır, böyükdür. Məgər Allahın göydən yağmur endirdiyini və yer üzünün onunla yamyaşıl olduğunu görmürsənmi? Həqiqətən Allah lütfkardır, xəbərdardır. Göylərdə və yerdə nə varsa, hamısı onundur. Həqiqətən Allah ehtiyacsızdır. Həqiqətən Allah ehtiyacsızdır. Şükrə, tərifə layiqdir. Məgər Allahın yerdə olanları, dənizdə onun əmri ilə üzən gəmiləri sizə ram etdiyini və onun izni olmadan yerə düşə bilməməsi üçün göyü tutub saxladığını görmürsənmi? Həqiqətən Allah insanlara şəfqətlidir, mərhəmətlidir. Sizi dirildən sonra öldürəcək, daha sonra yenə dirildəcək məhz odur. Biz hər ümmət üçün bir şəriət, qanun müəyyən etdik ki, ona əməl edərlər. Elə isə bu işdə səninlə mübahisə etməsinlər. Sən onları öz Rəbbinə dəvət et. Şübhəsiz, sən doğru yoldasan. Əgər səninlə mübahisə etsələr, onlara belə cavab ver. Allah sizin nə etdiyinizi daha yaxşı bilir. İxtilafda olduğunuz məsələlər barəsində Allah qiyamət günü aranızda öz hökmünü verəcəkdir. Məgər bilmirsənmi ki, Allah göydə və yerdə nə varsa, hamısını bilir. Həqiqətən bu bir kitabdadır. Şübhəsiz ki, bu Allah üçün asandır. Allahı qoyub elə bir şeyə ibadət edərlər ki, heç bir dəlil nazil etməmişdir və ona dair heç bir biliyi də yoxdur. Zalimlərə heç bir yardım edən olmaz. Ayələrimiz onlara açıq-aşkar surətdə oxunduğu zaman kafir olanların çöhrəsində bir ikrah sezərsən. Onlar ayələrimizi oxuyanların üstünə az qala hücum çəksinlər. De, sizə bundan daha pisini xəbər verimmi? Cəhənnəm odur. Allah onu kafirlərə vəd etmişdir. O nə pis məskəndir, nə pis qayıdış yeridir. Ey insanlar, bir məsəl çəkildi. Ona qulaq asın. Şübhəsiz ki, Allahdan qeyri-ibadət dua etdiyiniz bütlər heç bir milçək də yarada bilməzlər. Lap hamısı bunun üçün bir yerə yığışsa belə, əgər milçək onlardan bir şey götürüb aparsa, onu milçəkdən geri ala bilməzlər. İstəyən də aciz, istənilən də. Allahı layiqincə qiymətləndirmədilər. Həqiqətən Allah yenilməz qüvvət sahibi, qüdrət sahibidir. Allah mələklərdən və elçilər seçər, insanlardan da. Həqiqətən Allah hər şeyi eşidəndir, görəndir. Allah onların önlərindəkini də, arxalarındakını da bilir. Bütün işlər Allaha qayıdar.
Ey iman gətirənlər, rüku edin, səcdəyə qapanın, Rəbbinizə ibadət edin və yaxşı işlər görün ki, nicat tapasınız. Allah yolunda layiqincə cihad edin. O sizi seçdi və dində sizin üçün heç bir çətinlik yeri qoymadı. Atanız İbrahimin dini kimi. Allah bundan əvvəl də bunda Quranda da sizə müsəlman adını verdi ki, Peyğəmbər sizə, siz də insanlara şahid olasınız. Elə isə namaz qılın, zəkat gəlirinizin onda birini yoxsullara verin və Allaha sığının. Allah sizin ixtiyar sahibinizdir. O nə yaxşı ixtiyar sahibi, necə də gözəl imdada yetəndir.